Hoş gördük Vaxtilə seansında. Bu həftə sizə baş rolları Russell Crowe və Elizabeth Banks tərəfindən canlandırılan son 3 gün filmini təqdim edəcək. Filmə yeni baxışı hüquqşünas Teymur Bağlanoğlu həyata keçirəcək. Teymur bəy, hoş gördük sizi. Hoş bulduk. Əvvəlcə film haqqında qısa bir süjet izləyək, sonra mövzu ilə bağlı suallarım olacaq. 2010-cu ildə Lionsgate tərəfindən təqdim olunan son 3 gün filmi Johnun həyat yoldaşı Lara'nı uğradığı haqsız suçdan azad edilməsindən bəhs edir. Belə ki, Lara öz müdürəsinin ölümündə günahlandırılır və həbs edilir. Hər kəs Lara'nın günahkar olduğunu düşündüyü təqdirdə tək həyat yoldaşı John ona inanır, azadlığa çıxması üçün əlindən gələni əsirgəmir. Lakin bütün dəlillərin Lara'nın əleyhinə olduğu bir vaxtda onu təbii yolla azad edilməsinin mümkün olmadığını görən John Lara'nı türmədən qaçırmaq üçün plan hazırlayır və istədiyinə olur. Baş rolları Russell Crowe, Elizabeth Banks və Liam Neeson'ın canlandırdığı film 2008-ci ildə Fransa istehsalı olan 13-cü filminin remake-i də rejissorluğu Fred Kaveyə məxsus olan film ən yaxşı debüt filmi kimi Sezar mükafatı qazanmışdı. Ssenari müəllifliyi Fred Kaveyə məxsus olan filmi 2 il sonra Kanadalı rejissor Paul Haggis ekrana gətirdi. 30 milyon dollar büdcəsi olan film təqdimatdan sonra 62 milyon 700 min dollar gəlir gətirdi. Filmin musiqi müəllifliyi Danny Elfman və Alberto Iglesias'a məxsusdur. Demə mən belə bir ifadə var, yəqin ki siz də eşitmisiniz. Günahsız günahkar olmur. Bu filmin baş qəhrəmanı olan Lara da günahsız yerə yəni məhkum olunur. Ümumiyyətlə tarixdə belə hadisələr çox olub. Günahsız yerə həbs olunanlar, onların sonrakı taleyi və həbs olunanların günahsızlığı sübut edilənə qədər o məsuliyyət kim götürür üzərinə, sonrakı aqibətləri necə olur? Bu haqda əvvəlcə bilmək istərdim. Ümumiyyətlə məhkəmə və istintaq praktikasında insanların əsassız, günahsız olaraq məhkum olunması halları həmişə olubdur. Demək olar ki, bütün dünyada mövcud olubdur. Xüsusilə mən vurğulamaq istəyirəm ki, Amerika praktikasını götürsək, bu film Amerikan filmi olduğu üçün deyirəm, Amerika tarixində artıq 9 fakt mövcuddur ki, insanlar əsassız məhkum olunub və ölüm cəzası icra edilibdir. Yəni, bu xüsusilə ağır nəticələr baş veribdir. Bu, birinci növbədə ondan irəli gəlir ki, insanın taleyin insanlar həll edir. Yəni, burada insan faktoru həmişə mövcuddur və həmişə də mövcud olacaq. Yəni, insanlar, o insanlar ki, digərlərinin taleyini həll edirlər, onların barəsində ittiham hökmü çıxarırlar. Təbii ki, onların üzərinə böyük məsuliyyət hissi düşür. Onlar bu işə çox ciddi yanaşmalıdırlar ki, səhvə yol verməsinlər. Qeyd edeyim ki, hüquq aləmində, ümumiyyətlə cinayət prosesində belə bir prinsip mövcuddur. Hüquqşünaslar onu yaxşı bilirlər. Bu, təqsirsizlik prezumpsiyası deyilən bir hüquqi institutdur. Bunun mənası nədir? Təqsirsizlik prezumpsiyasına görə, əgər cinayət işi aparılarkən, istintaqı, onun məhkəməsi zamanı təqsirləndirilən şəxsin barəsində hər hansı ciddi şübhələr mövcud olarsa, bu şübhələr mütləq onun xeyrinə təfsif olunmalıdır. Yəni, belə ciddi şübhələr varsa və onları təkzib etmək mümkün deyilirsə, o halda həmin adamı ittiham etmək, məhkum etmək qeyri-mümkündür. Bəlkə siz dayanacaqdan qaçan qadını tapmağa cəhd eləyəsiniz. İkinci apellyasiya rədd edilib. Yeni dəlillər nəzərə alınmayacaq. Bu adi oğurluq olub. Əgər onun kredit kartını tapsaydılar, biz bunu deyə bilərdik. Mən çox təəssüf edirəm. John, işlər çox pisdir. Yaxşı, bu aydındır. Hər şey Ali Məhkəmədən asılıdır, düzdür? John artıq 30 ildir ki, Ali Məhkəmə ölüm işlərinə baxmır. Düzgün vəkil ora ərizə yazmaz. Deməli, mən düzgün olmayan vəkil tapmalıyam. Bu çətin deyil. Mən hər şey eləyərəm. Amma siz də mənim üçün bir şey eləməlisiniz. Nə? Siz dəlillər öyrənməlisiniz. Loranın arvadınız olduğunu unudaraq. Maya, mən hamısını oxumuşam. Mən onun günahının dərəcəsini qiymətləndirməyi xahiş eləmirəm.
Mən istəyirəm ki, dəlilləri öyrənəsən. İş yoldaşı onun maşınla getdiyini görüb. Geyimində qurbanın qanı var. Əl izləri qətil alətini... Sonra isə biz dərhal şam yeməyinə getdik, hə? Məhər cinayətdən dərhal sonra belə şey mümkündür. Deməli, o dəlidir. Onlar mübahisə eləyiblər. Ora dəlidir. Ofisdə mübahisə eləyiblər. Hamı öz müdiri ilə mübahisə eləyir. Amma onun müdiri ölüb. Filmdəki hadisələr xanımın həbsxanadan qaçırılması üzərində inkişaf edir və John istədiyinə nail olur. Əslində, onu həbsxanadan qaçırır, sonra artıq onun günahsızlığı sübut olunur. Ümumiyyətlə, bu Hollywood filmlərinə tez-tez rast gəlinir bu mövzuya. Yəni, ağır cəza çəkmə müəssislərindən qaçış mümkün olur və belə bir şey sual çıxır ortaya. Ümumiyyətlə, həbsxanadan qaçış bu qədər asan və mümkündür mü ümumiyyətlə? Xeyr. Ola bilər? Əslində, mən bayaq qeyd elədiyim kimi, nəzərə almaq lazımdır ki, həbsxananı qoruyanlar da insanlardır və həbsxanadan qaçanlar da insanlardır. Zaman-zaman, hətta bizim ən belə bədii ifadələrdə deyildiyi kimi, quş-quşluğu ilə keçə bilmədiyi yerlərdən insanların qaçışı mümkün olubdur. Bu, bizim özümüzün də Azərbaycanda da olubdur belə faktlar. Keçmiş SSRİ məkanında da belə hadisələr zaman-zaman olubdur. Səhv etməmsə, Stalindən bağlı bir... Bəli, Stalinin özü tarixdən məlumdur ki, vaxtı ilə Bakı şəhərində Bayıl adlanan yerdə olan həbsxanadan qaçması onun mümkün olubdur. Mən bir faktı qeyd edeyim ki, keçmiş SSRİ-də 1991-ci ildə bütün ölkəyə səs çalmış, çox belə bir hadisə baş vermişdi. O vaxt ki, Leningrad şəhərində, Sankt-Peterburq adlanır. Orada Kristi adlanan həbsxana var. Həmin həbsxanadan çox böyük, təhlükəli bir residivist Maduyev soyadlı bir cinayətkar, qatı cinayətkar qaçmışdı. Özü də qaçarkən silah qabaqcadan əldə edib, o qaçışı təşkil etmişdi. Çox maraqlıdır ki, sonradan həmin qaçışın üstü araşdırılarkən, açılarkən məlum olmuşdu ki, həmin Maduyevin həbsxanadan qaçmasına onun barəsində cinayət işinin istintaqını aparan o zamanki SSRİ Baş Prokurorluğunun xüsusilə mühüm işlər üzrə müstəntiqi özü qadın olan Varonsova soyadlı bir şəxs olmuşdu. O cinayət işində keçən və elə Maduyevin özündən götürülmüş silahı seyfdən oğurlayaraq gətirmişdi, həbsxanada vermişdi iki patronla birlikdə Maduyeva. Maduyev həmin o silahdan istifadə edib, nəzarətçiləri deməli, girov götürmüşdü və həbsxanadan qaçmışdı. Sonradan o həbs olundu və bu faktların üstü açıldı. Yəni, demək istədiyim odur ki, yəni, nəzərə alsaq ki, həbsxananın təhlükəsizliyini də təmin edən insanlar olur, amma harda qarantiya var ki, həbsxanada yatan adamlar, yəni cəza çəkən şəxslərin, deyək ki, hansısa bir istedadı onunla bağlı üzə çıxa bilər ki, və o qaçmaq istəyər və belə bir məqsədini həyata keçirə bilər. Əslində, belə hadisələr çox nadir hallarda baş verir. Son illərdə demək olar ki, Azərbaycanda belə hadisə baş verməyib, mən eşitməmişəm. Çünki bu qeyri-mümkündür və bütün hallarda da bunun sonu yenə də heç yaxşı qutarmır. Bu filmlərdə daha çox belə hadisələri biz görürük. Doktor Sammy Crow, Doktor Robin sizi ikinci mərtəbədə gözləyirlər. Mühafizəçi! Mühafizəçi! Rədd ol, rədd ol! Buraya. Geriye. Ey, axmaqlıq eləməyin. Çəkilin, geri çəkilin. Hər çıxışda bizim adamlarımız var. Qaçış cəhdinə görə sizi güllələyəcəklər. Düyməni bas, Laura. Dayanın. Düyməni bas. John, bunu eləməyin. Pilləkən hardadır? Orada. Ağ xalatda kişi və qadın avtomobil dayanacağına inirlər. Hər şey yaxşı olacaq. Sən yalnız mənim dediklərimi elə. Nə desəm və nə vaxt desəm. Laura, hər şey yaxşı olacaq. Qalatını soyun. Sakit olun. Burada qalın. Bütün mühafizəçilərə həyəcan, gücləndirilmiş diqqət. Cəmiyyəm, sizcə bizim tamuşaçılar bu filmi niyə izləməlidir?
Mən elə gəl ki, bu filmdən çox ibrət götürmək olar. Əvvəla, mən arzu edərdim ki, bu filmə insanların taleyini həll edən və hüquq mühafizə orqanlarında, məhkəmə sistemində çalışan şəxslər də müşahidə etsə, çox yaxşı olar. Çünki həmin filmdən də görünür ki, ağır cinayət hadisəsinin istintaqı zamanı ən xırda detalların belə ciddi əhəmiyyəti ola bilər. Yəni, filmdən xatırlayırsınızsa, orada məhkum olmuş Laura istintaq aparan şəxsə deyir ki, mən o hadisə yerindən uzaqlaşarkən bir nəfərlə toqquşdum və onun düyməsinin qırılıb düşməyini eşitdim. Və filmin sonunda da məhz o dedektiv o söhbəti xatırlayır və o düyməni axtarmağa gedir və o tamaşaçılar üçün də bir daha təsdiq edir ki, o fakt. Doğrudan da bu qadını cinayəti olmayıb, əslində o təqsirsiz məhkum olub. Temur müəllim, sizə təşəkkür edirəm maraqlı söhbətiniz üçün, mübahisələriniz üçün minnətdarım. Sizinlə isə sağlaşır, növbəti həftədə görüşmək ümidilə, lakin ekrandan ayrılmışsınız, çünki bir neçə saniyədən sonra son üç gün filmini izləyə biləcəksiniz. Hələlik.